Selam hamı dostlar, kanalıma hoş geldiniz. Mən Əli Ancəliyə bu gün nəməsindən bahim edəcək. Call of Duty Modern Warfare yeçin 5000-ci qismətini oynayıb. Geçənci qismətdə getmişdik, Əl-Əsədin evin Azərbaycan qismətində tapmışdıq. Ondan sonra da Kapitan Price bir daha xatirə təriflədi ki, Çernobil qismətində idi. Və oradan da gedirdik İmran Zaçayevə suikast girişimində bulunaq və öldürək da biləz. Neysə da, indi gecək onu öldürək, yeri qıldırək. Geri qıldırıq. Vurmaya gidiyoruz, başlayalım. Oyunumuzun idaməsini. Subscribe, like, abone olmaq da yadınızdan çıxmasın. Vurmaya gidiyoruz, başlayalım. Yaxşı dostlar, Çernobil'in o məşhur qismətinə başlayırıq. Kapitan Price'la Maximilian'ın İmran Zakayev'e olan suikast mərhələsini oynayacaq indi. Maximilian'la Kapitan Price... Kapitan Price'in cəvanlığıdır. Onda Kapitan Dad. Onda SGT idi. Teğmen idi. Orada otelin üstünde durublar və gözlürlər ki İmran Zakayev gözlənsin və bu tipsizdi. Bak, buradakı çeçəl tipsizdi. Yaxşı. Cirak dürbindarımıza. Bulan otda tüfəli çox söyleyem vəli adı yadımda dəyişmiş. Of, of, of. Yaxınladaq. Nette nette. Aha. Yaxşı. Bizim İmranımız anı. Zıçayev. Aha tapıldı. İndi vura bilər. Tamam. Ha vaxt desən vuracağım. Aha. İmran Zaçayev özüdür. Diyet edək. Oh, qızıllar göynə atırlar. Havanın sürəti nə qədərdir? Mən mexanik oxumuşam. Bu laza hesablaya bilirəm. Tez dənə. Üstə cəhv vuram da deyə bilərsən. Neçə kilometr fərqimiz vardı? Almana xoyun. Öf. Siktir et göm. Tipsiz. Sən nə ol? İtirməyim. Oğlum, çıx get da. İmran buradadır. Havanın sürəti 70 metri bir saniye. Özümden deyirəm sözleri. Zaviyə 65 dereceyi şərqi. Hislənmə. Vuru. Of. Qolun qopatdıq fəqət. Qolun qopatdıq fəqət. Helikopteri de endirdim. Deyim bir iki nəfər də əndirim, əmməd. Oh, oh, oh. Zaçayevin qolunu qopatdıq, vəli. Gələm, öldürəmədik. Da öldürsəydik, ayında da qabağımıza çıxmazdı. Hə. Ya Allah. Bala götdüyüğün də axı biz. Çıxıq görüm. Elə bir dana bu varmdı mənim əlimdə. Neyiniyəcəm mən bununla? Alfa 6. Onda Bravo 6 yox idi. Alfa 6 vardı. O sənçici görüm. O da sənçi. Mən Kapitan Price'am. Hamımız amına qoyuyamız. Çəkil. Oha. Siktir. Mənim 5'imi ver. Afer. Bakayım mağazda olun. Geçirim. Hoppaley. Kapitan Price olmaq zevçliymiş. Gəl, Maximilian, gəl, gəl, usta, gəl. Mən qaçım. O etdi də qaçanmadım. Gəcəyirəm, qaç, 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 qaç. Da niyə zəyüldü sən, gəl bu əldən geçdi. Gəl, avlanmalı asışım. Gəl, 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 gəl. Tutsalar budarlayacaqlar bizi. Səhbazlar əvəzində ki, dalımıza düşər, tutdular, ay yerdən qaçıldır. Reload edirəm, Maximilian. MP5'im doludur. İçəyim nədir? Əm nədir ləb, yavaş yavaş. Gedirik qabağa. Aha. Pəncərədən atbılaq. Nə deyirsən ola? İtləyə də vurmağı söyləməyəm, vəli də sizin itləyəz lap adamın bir tərəfinə giyi çıxır. Təmiz, kornerlər təmiz. Kornerləri çəkəliyim döz. Korner təmizdir, get. Get içəyə. Get, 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 get. Yaxşı, durdum.
claymore by the door up ahead. Ah, gəlim qapıya tərəf. Vurma amına qoyum. Oh, işəm. Birdən gəlməyin. Qorxuram mən. Öldün. Ölməmi sən axsın. Köpəşə. Yaxt. O sənçi. Oha. Saç kötü bir batıydım özlərini. Helikopteri vuram. Ölmür. Oho, vurduk. Helikopteri vurduk. Oha. Duca. Oha, mən qaçdım. Vay dedə. Nə oldu, Maximilian? Ölmədin. Cə bala, ölmə. Ölməsən mənim mentorumsan, ölməyəsən. Hara gedəcək? Ha, yaxşı. Burada adam gəlir. Sən də burada. Bacalamışam. Nə vuracaq? Olan adam dalıdan gəlməz. Oha, 3 nəfər də dalda var. Soxduğumun. Gəldim, qorxma. Uzan biraz yerdə, balam. İndi yetişəcəm. Öldülər, təmizdir. Cıcıdıq. İncimiri. İncisə de ha. İnşallah ki incimir. Oh. Ciclə göymədi bizi. Cıdıq. Burada ləbi daha. Şırıq yol vardı ha. Burada şırıq yol vardı. Oho. Bizi gördüler elə abi. Daldan səslər gəlir. Cicdilər görməyiblər. Vəli olsun da. Yo, görüblər. Qaş cıdıq. Qaş. Hardandı yol? Oha. Gecidik. Təmizdir. Feylənliq eşim yoxdur. Qabaqda ola bilər, vəli burada yoxdur feylənlə. Gəc görüm. Cəmək milyon. Oha. Eşyəni ticəl. Yox. İtardan gəlacaq. Öl oldum. Məç bilyan içmə əməlim dədə o da. Şeyləmcə cidıq. Vurdu. İt öldü. Adam var bundan sonra. Oha. Siktir amına koyayım. Başımıza oha. Bir iç daha da aç maşallah. Bir dolu it düzüplər bu. Cəcidək bala. Cəh, qorxma. Ulan. Siz gülləyi, siz daşıma mənə qalır ba. Bu nə iş daxı? Hə? Bu haranın idalətidir. İçəridələb adam namız vardı. Cəcidək, qorxma. Gəlsələr de mən qoymaram səhə tutsunlar. Burada mən necəyəm? Niyə varam? Ləb adam namız var bir də, hə? Yo. Adam dəymiş, itiymiş. İt dəy var bir də. Döz Maximilian, döz. Adam var axırda, neyniyim? Qola vurum. Oha. Mənə yox. Aha. Qapdılar bilə də. Yax, cə. Cəcidək. Sən də hərdin adam gördün vurdu. Ulan, o cür mal baxırlar bizə.
Qalıbla ya vuramılla ya çordula. Bilərsə düz mən bulavu. Oha. Ayaqdan da vuramı speed'dən vurmağı tutdu. Cəh. Ayaqdan da vuramılla. Birdən indi vurmaqla tutdu mına qoyum. Kim vuri? Axtı gəldik bura. Neyim? Qovun bura. Alpha 6, this is Big Bird standing by for your signal, over. Our helicopter is standing by to safe distance. Lieutenant Price, don't get too far ahead. Put me down behind the Ferris wheel where I can provide sniper support. Ach, sap haben wir da unser Ehre, Jerry dacht. Put me down on the rise behind the Ferris wheel. Ara uzat. Gözlə əlamət deyiblər, sağ olsunlar. Uca yerinə, qısa yeri bizə öyrədilir. Yaxt, mən gedim. O qismətləri biraz min yerləşdirim. Göz biz. Bunlar hemen min qoyum. Gəlsələr, taxılsınlar, ölsünlər. Hamısını öldürməyə gücümüz yoxdur. İki nəfərik də baş götü, valla. Neyi niyə biləcək? Qaldı qovun bura. Burada pənah tutsal edilsinlər. O birisi neçə idi hə? 7-dir. Gəl bura. Aha, yaxıcı. Gəl bura. Aha. Gəl bura. Yaxıcı. Gəlim snayp duraq. Milləti vuraq ölsün. Gəldim Maximilian. Maşallah. Stitarilə mən görmürəm özüm. Özüm düzdə özüm qoymuşam bilə bura. Hələ özüm görmürəm. Yaxıcı. Hələn pusu diyıq. Gəlmə xəmanı çatışmaya başlayacaq. Helikopter 800 kilometr yarım uzaqlıqdadır təqribən. Tango's inside. Aha. Tanjorlar gəldi. Bu gəlsin də rencimizə. Vuracaq hamısını öz. Oho, gördünüz? Hamısı yatdı yer görsənmir. Bir burada kəlləsin qağızda onu gördüm. Birini vurdum. O vuramadı. Aha, birini orada vurdum. Oraları ki koymuştum, oraları da jetler öldüler ile. Onunla. Odana. Onunla. O orada ciddi görmürəm də. Ondan yaxşı. O da snayplayamır. Allahım ya Rabbi. Albom batdılar. Hardan atdılar? Oha. Bir cəhb bura. Şübhə pəşə. Oğuz gəldim bura. Hamımızı vuramaq bir saat. Sən sniperlamağa devam edeyim mənim zəmilə. Buradan var. Anı jumper. Helikopter gəldi. Helikopteri nə qədilədi mən dirəmədim. Ya. Ulan mənim çilim alma. Story modda da çil almaq varmış. Gəlin. Rencimə gəlin, balamsız. Gəlin, çəkəbabı, ötür ora. Hardasız lan?
5 kilometre uzaklıktadılar. Bana nefes aldırmadılar. Patladıram C4'ları. Eşim ölmedi. Oha, biləsə. İştibah atıfə. Öldük. Öldük. Vampir qismət dəyəndən gəldi. Maximilian, sən təcrübən çoxdur. Vampirlərin əcəl əndirə bildirmə şahı. Sən deyə bilirsən. Anna, yaxşı. 3 nəfərini əndirdi. Allah xeyir eləs. İnşallah ki, tez ölməyək. Aha, güzəl bir də var. Donla. Yox. Oldu elə, yaxıcı. Niyə bura çiyib çıxanmış? Əcaib oldu. Haradasız? Biz burada cəbəlləşirik. Canımızla cəbəlləşirik. Haradasız? 4 kilometr yağım uzaqlıqdadırlar. Çöp əşyalar. Mən gəyirəm ortalığa. Şəhid olsam, Martiyə selamımı göndər. 3 nəfəri vurdum match medianzun. Qış. Çişilin güzdə 80-i qaşmaqdan keçir. Oha. Tez görün bir. Lan qoduq lan Mardasız. Olan 100 nəfərə gəlsiz bizim üstümüzə. Deyirsiniz və kişisiz. Mən buna qoduğunu, hə? Oha, patlamayım. Yaxşı, patlamadıq. Maximilian, qəşə öldürə bilirsən inşallah. Yatma yerə vurduyam lan. Oh, öldürmədim. Ya Allah. RPG atır amına qoyayım. Bax Maximilian, bu seyidə gedəməsəm düz əzəcəm bilər. Özüm öldürəcəm bilər. Dostaçı mənim. Tango down. Amımıza düşdü də. Ümit varam bu seyircəyəcək. Can dol, sən Allah dol. Oh. Cəbə yerə gizlənəmək, cəhəl. Mən burada gizlənək, hə? Üç kilometre yarım. Üç kilometre.
3000 metre demirəm da biz klaslı oluram. Oha. Bir nəfər qurum saxlanır. Dalımızdan vurur. Lan siz də 2 nəfər olun da bizi vurun elə. Oha. Ya Allah. Ola məndən mənə nə vururam sə? MP5-ını. RPG ilə şey atır mənə. Köpən. Oğlu. Heh. Oha. Ölme, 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 ölme. Yaxt. Ölme, biraz sürtak bu ellerde. Tez-tez de şey atırlar. 75 metre, 74 metre. Match milyon helikopter geldi. Ceh. Koduğumu... Gedirik. Sensiz mən iş yana getmeyeceğim. Gedirik. Gedirik. Tablaş. Tablaş. Lan vurun. Bizi kaver verin. Bizi kaver verin. Getmişi qeyb belə Zaçayev'za da öldürmüş o. 10 sey ölmüşəm burada mən. Vah be. Cinsay bu. Cinsay. Lan həyyal güllə güllə olacaq. Cinsay. Ötçe de kapıyı, ötçe de kapıyı. Oh be. Oh. Ne gonzuk mehalleymiş, ne gonzuk merheleymiş, ay Allah. Hey. Ürem kıpır kıpır oldu. ETA on the choppers at least half an hour, Captain Price. Vallahi Beyblade çətin dədi mən bilən. Ya Beyblade çətin idi. Aha. Zaçayevin adamları bizə həmlə eləyir. Biz də min düzürük bu elə ki gələndə öldürək biyazların sonra qaçaq oradan. Azərbaycanlıyıq da hələ. Aşağısız Azərbaycan. He. Yaxt. That zamper gəlib bizi götürən prezident deyil. 8 hours after Al-Assad death. Al-Assad'ın 8 saat ölümü anından sonra. Hit. 4-cü gün. Northern Azerbaycan Sop Məxdaviş 22-ci SAS ekibi. 15 il bundan qabaq Kaptan Price da bu şeyi işlədirdi. Bize ultimatum ver. Hadi village'den ayrılın. Buradan çıxaq üstə. Geçenci kismətdə çıxmışdıq buradan üstə. Burada qəşəh bir dana. Millətə cover verməli bir yer. Çıx görüm. Çıx tut. Aha yaxud. Uba. Dercə qonlağımız üstədir. Daha da mən... İt midadısı bunu atım. Ya Allah. Bismillah. Ölün lan. RPG'ler düz getmiyor fakat. O da sanki. Suda zamanımızı. O da sanki. O da onunki. Oha. Rəhsi deyim mi mənə dəydi. Gəl lan buraya. Biraz de sniper bırak bile dəyini. Otu yok bu cihata cahsız bu. Ulan smoke attılar. Ben reload edirəm. Kaptan Price havamı saxlayın. They're targeting our position with Morris. It's time to fall back.
Digit minigun için Cedirəm. Qorxmayın, minigun mənim işimdir. Minigun. Minigun bundadır ləbi. Aha, gəlin lan. Əl mi yaman bizim? Oho, gəl, olduğumuzu yevrilə patlatdılar. Haydi baxalım, bismillah, başladı. Lan gəlin bro. Tüfəndə qızışması nəm nə qədər təşribili. Oho, zampir ləzzətdə gəlir. Daha mən əndiriyim. Zampirlər mən əndirirəm. Yaran qalmayın. Hadi taverdən. Ah, gəldim. Gəldim. Qışqırma, gəlirəm. Oho, lan bir ləşşər cəhəb bizə. Həm də eləyib rəsmən. Niyə işimi də vuramıram? Mən onu da qalmışam. Odunla. Buranda mı aynı lan patladık? Buranın içinde patladık. Oha. Evin içine RPG atlı, evde ise dolma. O da sinçi. Daha hara kaldı. Daha da bırak al. Ah, bismillah. Bir nefemiz geçti bilirsin. İlerbi odasını ahıldamaq sesi. Gel. Cidirik. Cedirik el əsadi bitdiyimiz yere, öldürdüğümüz yere. Cedirik. Bismillah. Adam yok. Ebay varmış. Qaçın. Aha, mu götürəcək. Götürəcək, qorxmuruq ki. Oha. Pancı gəldi. Patda balamdı. Patda. Aha. Atınla. Orada gelicek o hala. O halde var. Ha, dura bir tat. Yaxt. Tancılar ile bu düzüne duyu adamın sifatına bak. Adam bir küllü atın da. Ne cüne tancısız siz? Ha? O bir. Yaxt. Şimdi bir hara gelicek. Yaxt. O vurun özün. Aralıq adamını vurun özün. O var pizza atla özün. Təmiz. Otaq təmiz. Gəlin. Oha. Patlamadı. Mən o patlattım axı. Özümü ölüm patlattım. Xuda vəkili patlattım onu. Daha da burada varmış. Ne deyirəm və patlatmışam. Yaxt.
Senin de kötü oldu. Hadi yürüyem ayı oğlan niye? Ne olup meye? Bravo 6, this is Falcon 1 standing by to provide closer support. Bala. Bravo 6, this is Griffin 27. We just crossed the Azerbaijani airspace. ETA is 4 minutes. Be ready for pickup. Roger, stand by for airstrike. Bravo 6, the LZ is too hot. We cannot land at the farm. I repeat, we cannot land at the farm. We're picking up SAM sites all over these mountains. Ey bir de şey atla, üçü öldü be git. Uçuş ne ferdi deli. Oha. Kaptan Price. Destek isteyelim sizden. Destek verin balansız. Oha. Şen. Yavaş. Ben kavir. Onla. İnanı öldü. Lesi düzcüğüm. Çümüydü mü avurdu? Valla dağlava tövme. O da onunla yaktı. Bomba aranımız tutulsun. Target confirmed. Stand by for airstrike. Kaptan Price, vurdum ora bomba aran ilersinler. Çok yakınlaşmayın, öldürerler. Öldürerler ki ölersiz de. Ulan 2 dakika kaldı, tez olun kaçın, gel. Kaç. Kaptan Price gel. Təmizdir təqribən. Gəlin daldan gedək. Bura ilə bir keşf eləmir. Yox, keşf eləyə bilər. Oha. Naçı var şeylə atılları o. Pembir. Oha. Kaçın. Cədə yivək qalmadı. Kaçın. Kaç. Mən qaçıram, siz de siz biləsiz. Gəlin siz gəlin. Hop. Oh. Kaç. Yetişdim. Mənə vurmayın. Oh. Bak, mənə təlcilik oldu. Bizim əhalar da adı. Sizi qoruyaram mən. Roger, stand by for airstrike.
edin lan. Oh be. Timin yağları da eridi. Allah, videomuz burada kurtulsun. Bundan sonra devam veremeyeceğim. Biz hesabım kurdu oldu. Çernobil kismətində. O bizi qalağa qalacaq. O bizi kismətə ümid varam ki, buradan sövmüş olasın. Eğer bu tür ərzdə videolardan çox da görmək istəsəz, bu tür videolardan çox da gələcəkdir. Özü yaxçı baxın. Bağaldan çıxan katlarında o bizi videolarımı bilə bilərsiniz və buradan da kanalıma subscribe olabilirsiniz. Özü yaxçı baxın. Feylən, bye bye.